Cep dönmediğin kartı kalmıştı küçük. Yediğin dövlet kurularını, gerçeklerini, beni iki boğuncuk koydular. Biz 6 nəfəri ailədə mübarizədik. Həmin günü 6-mız da evdə olduğumuz üçün 6-mız da ağır xəsarətlər almışıq. Ay 4-dən bəri dönmədiyim durum qapısı qalmışdı. Ay 4-dən bəri getmədiyim yer qalmışdı. Bizi hər qapıdan iti qovan kimi qovdular. Kanalımızın qaynar xəttinə müraciət edən Gəncə şəhəri Əziz Əliyev küçəsi ev 9-da yaşayan Əliyeva Vüsalə Rıza qızı icra hakimiyyətinin ona və ailəsinə qarşı olan laqeyd münasibətindən şikayətçidir. Qarabağ müharibəsi zamanı ermənilərin hədəfə aldığı mülki vətəndaşlara məxsus tikililərdən biri də Vüsalə Əliyevanın yaşadığı evdir. Özünün və ailəsinin roket hücumu zamanı ağır xəsarətlər almasının, yaşadığı yerin tam yararsız hala düşməsinə baxmayaraq, yerli icra orqanları ona qarşı süründürməçilik etdiyini bildirir. Vətəndaşın şikayətini sizlərə təqdim edirik. Mən Əliyeva Vüsalə. Əzəliyev küçəsi Gəncə şəhəri sakini, Əzəliyev küçəsi 2-ci dalan ev 9-un sakiniyəm. Oktyabrın 4-dən bəri evimə raket kimi 20-ci oktyabr 4-dən bəri evimə raket atışıb. Gördüyünüz kimi bu uçuq damının altında yaşayırım. Ayın 4-dən bəri bu uçuq damının altında yaşayırım. Biz 6 nəfəri ailədə mübarizədik. Həmin günü 6-mız da evdə olduğumuz üçün 6-mız da ağır xəsarətlər almışıq. Bunların içində ən çox xəsarət alan mənəm. Həmin günü həm ağrımın dişləri töküldü, həm qolum qəlpələrlə doldu, həm də qəlpə gözümü dağıtdı, bütün gözümün biri gördü. Ay 4-dən bəri dönmədiyim durum qapısı qalmışdı. Ayın 4-dən bəri getmədiyim yer qalmışdı. Bizi hər qapıdan iti qovan kimi qovurlar. Gördüyünüz kimi sustamın altında yaşıram, deyirlər yaşa burada. Yaşa nasıdır, nəyə var ki yaşa. Mən gördüyünüz kimi bu otaqda raketa bura tutmuşdur. Bu cibarın altında qalmışam. Bədənim çox ağır xəsarətlər alıbdır. Gəncə icra hakimiyyəti məni qəbul edir, video çəkiliş edir, sosial şəbəkələrə video çəkiliş edəndən sonra məni qəbul edir və bəzi vədlər verir, sizə belə kömək edəcəm, bütün işləri yerinə qoyacam, hər şeyi düzəldəcəm, evimi, eşim, hər şeyi qaydasına qoyacam, vədlər verib cənab prezidentimə mənim dilimdən məktub yazdırıb, mən özünə təşəkkür yazdırıb və bəzi kanallar çağırıb. Mənə intervyu verdirib ki, hər şey qaydasındadır, icra hakimiyyəti mənim işlərimə baxır. Amma mən hələ də yenə bu damın altında yaşayıram. Hələ də burada yaşayıram. Burada adım yaşayaraq, cənab prezidentin əməkə təşkilatına 6000 manat, ailə başına da 1500 manat pul ayırıbdır. Onların heç birini mənə vermir, mənə 1000 manat pul ayırıbdır ki, Gəncə icra hakimiyyəti sənə 1000 manat düşür, kartımıza da 1000 manat yüklüyüb ki, sənə 1000 manat düşür. Cənab prezidentim ayırdığı pulu mənə vermir. Xahiş edirəm, mənim səsimə səs verin, mənim işimi ictimailəşdirin. Çünki mən 4 aydır heç bir yerə, heç bir quruma sözümü keçirdə bilmirəm. Allah prezidentimizin canına sağlıq versin. Prezidentimə can da qurban, ev də qurban, göz də qurban, vətən yolunda olubdur. Amma o qədər əlaçsız qalmışam ki, artıq elə bir vəziyyətdəyəm ki, buradan səslənirəm, yalvarıram, mənə kömək edin, çünki elə bir haldayam ki, mənim iş yerim evin içində olduğu üçün,
evim 3 mərtəbəlidir, 10 otaqlıdır evim. İş yerim evin içində olduğu üçün indi həm işsiz, həm ev, həm bədənim bu cürə xəsarətlərlə işi evin içində şiriniyyat çıxışmışdım, bir dənə də gözəllik salonu. Qanunu qaydada, indi həm işsiz qalmışam, həm evsiz qalmışam, həm də xəstə heç belə mümkün deyil işləməyimiz. Hamımız ağır vəziyyətdəyik. Bizə kömək eləyək oldu. Xahiş edirəm, səsimə səs verin. Canan prezidentim, səsimə səs verin. Və Gəncə şəhəri başçısı İcra Bakı Niyazi Bayramov mənim malizələrimin üstünə götürmür. Deyir ki, bizim o boyda vəsaitimiz yoxdur. Biz sizi malizə elətirə bilməliyik. Bəs mən hara gedim, kimə deyim dərdimi? Əlaçsız qalaraq canan prezidentim, üzümü sizə tuturam. Yalvarıram sizə, mənə kömür eləyin. 6 nəfərlə bu damın altında qalmışam. Getməyə yerim yoxdur, qalmağa yerim yoxdur. Həm də işsizmiş, hər şeyimiz məhvoldu. Mən inanıram ki, mənim prezidentim mənim səsimə səs verəcək. Mən prezidentimdən başqa heç kimə güvənmirəm. Prezidentimə güvənmirəm, babama inanmıram. İnanmıram, babama kömür eləyin.